İmtahanda az bal toplamamaq üçün nə etmək lazımdır? Çünki çox vaxt çox bal toplamaq üçün nə etmək lazım olduğunu hər kəs deyir. Hər kəsin elədiyi səhvlər fərqlidir, amma daha çox nəticənin zəif olmasına təsir edənlər hansılardır? Bunlardan birincisi bütün materialı bitirə bilməməkdir. Yəni çünki abituriyentlərin çoxu aşağı sinifləri çoxlu-çoxlu oxuyurlar, yuxarı siniflərə gəlib çata bilmirlər. Bax, bir məsələ bu. İkincisi sınaqlarda iştirak etməmək. Yəni imtahan da vaxt bölgüsüdür, ta ki imtahanda eyni anda bir neçə fənnə aid sualları həll etmək məsələsidir. Bax, bunları etməyənlər hansılar ki, mən imtahana girərəm, nəticəm zəif olar, cəmaata nə deyərəm, anam atam bilər. Elə biz bəzi müəllimlər də deyirlər ki, əşi, filan kursun sınaqları səhv olur, ora getməyin, biz elə ora çatmamışıq. Bax, bunlar sizin imtahan nəticənizdə mənfi təsir edəcək məsələlərdir. Bir başqası isə dərs oxuyarkən, xüsusən test işləyərkən sizin fikrinizi dağıdacaq. Bəziləri üçün bu deyir ki, mən daha çox konsantre oluram. Bu təbii ki, insandan insana dəyişir. Amma serial izləyən, fraqman izləyən, nə bilim, mahnı dinləyən, bax, bunlar sizin dərsə, testə yanaşmanıza mənfi təsir edirsə, bunlardan uzaqlaşmaq lazımdır. Bir dördüncüsü nədir? Təbii ki, sosial şəbəkələrdə, telefonda keçirilən boş vaxt. Çünki həmin ki, boş vaxtları geri gətirmək olmur. Ən önəmli məsələlərdən bir başqası, mən bu gün həvəsim yoxdur, motivasiya olamıyorum. Sən hər dəfə onsuz ki, motivasiya olacaqsan deyə bir şey yoxdur. Sən özün-özünü bəzən də disiplinli şəkildə bəzi şeyləri məcbur edərək hədəfə çatmaq üçün gündəlik edəcəyin addımları atma şəklində yanaşacaqsan. Yəni, test işləməyə də, dərs oxumağa da. Bir başqa nədir? Test həllinə az diqqət edir. Yəni, xüsusən də, məsəl üçün, bu hazırlıq qruplarında falan olur. Ta ki, test işləmədən gedənlər və ya ta ki, bu gün çatdıracaqdım, dəftəri gətirmədim, nə bilim, arxadan köçürən, oradan tapan, buradan şey eləyən test oxuyarkən də misal üçün olur da. Ta ki, hər qrupda bir 2-3 dənə yaxşı oxuyan olur, 3-4 dənə də zəif uşaq olur. Onun yerinə cavab verirlər. Məsəl üçün, bilmir, cagah C deyir, cagah D deyir, belə cavabın nə olduğunu, testdə nə soruşulduğunu müəyyən edə bilməyən şəxslər adətən imtahanda aşağı bal yığırlar. Bu elə bil ki, həmişə eynidir. Bir başqası, demək ki, imtahanı, yəni imtahanı hazırlığı son aylara, son günlərə saxlayan, daha sonra hazırlaşaram, daha ciddi yanaşaram. Bax, bunlar yəni proqramlı olmayan demək ki, şəxslər imtahanda nəticələri zəif olur və yadda saxlamaq lazımdır ki, ən çox abituriyentləri və yaxud da imtahan hazırlaşanları belə düşünürlər. Çətin mövzuya gələndə, əşi, buradan bir sual ya düşər, ya düşməz deyir, həmin ki mövzunu da oxumurlar və bunlar da yığılır, yığılır. Daha sonra o bir sual oradan düşər, bir sual buradan düşər. Bu sual baxsan ki, bir 6-7 suala gəlib çıxır və bu sənin nəticənə çox pis təsir etmiş olur. Ona görə demək ki, imtahana hazırlaşarkən sistemli olmaq, demək ki, bəzən motivasiyalı, bəzən motivasiyamız olmasa belə disiplinli olaraq demək ki, hazırlığa davam etmək lazımdır. Kanala abunə olduğunuz üçün, paylaşdığınız üçün, bəyəndiyiniz üçün və rəyləri bildirdiyiniz üçün təşəkkür edirik. Bu ilə yanaşı videoda Mahirlə Ayşənin də sizə məsləhətləri olacaq. Düzdür, məsləhət vermək rahatdır, amma onlar ikisi də istəyirlər ki, biz də məsləhət vermək istəyirik. Buyurun, onların da fikirlərini dinləyin. Sağ olun. Salam Ayşə, Mahir necəsiz? Siz məsləhətlər verəcəksiniz imtahan hazırlaşanlara. Buyur, başla Ayşə. Dərsləri yaxşı bilsinlər, telefonu çox oynamasınlar, yəni var ya, çox baxmasınlar. Çox baxmasınlar. Bir də yemək yesinlər, çal durub yerinə axşam yatsınlar, yemək yesin. Dişlərini yusma, sonra da görüşürüz qaldı. Ondan sonra... Mahir, sən əlavə edilməzsən nəsə? Diqqətli olmaq. Diqqətli olmaq. Aha. Amma imtahanı hazırlayırsınlar. Yaxşı. Ay, Mahir, sən nə desən? Mən deyirəm ki, diqqətli olmağı, testləri işləməyi, bir də yazı yazmağı, yazaraq oxusunlar, qeyd eləsinlər. Yazaraq oxusunlar, tapşırıqları yerində çatdırsınlar. Yorulanda nə eləsinlər, bəs həvəsdən düşəndə? Yorulanda sonra uzansınlar biraz, sonra dərslər təşbə başlasınlar. Çox uzandırmaq yox, elə bir uzansın, yuxuya qaymaq yox, ha. Hə,
Çox yatıb qalmasınlar. Yaxşı, imtihanda yaxşı nəticə əldə eləsələr, bu çəkdiyi əziyyətlər onları daha gözəl günlərə aparıb çatdıracaq demək istəyirsən, elə mi? Yəni yaxşı oxumaq gələcəkdə onlara faydası olacaq düşünürsən, elə mi? Değil mi? Onda uşaqlarla sağollaşın. İnşallah yaxşı nəticə